Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Avqustun 31-də Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın Rusiyalı həmkarı Sergey Lavrovla görüşü gözlənilir. Bu görüşdən əvvəl Ermənistana bir xeyli sıxdılar. Bunu siyasi ekspert İlman Vəliyev deyib o bildirib ki, Azərbaycan Gorus-Qafan yolunu bağlayaraq şərtlər diktə edib. Bu bir bildiriş mesajı idi, yəni Ermənistan tərəfinə başa salındı ki, güclər kimin əlindədir, gərginlik yaranacağı təqdirdə çətin vəziyyətdə qalacaq tərəf hansıdır. Dolayısıyla çıxış yolunu kompromisə getmək olduğu izah edildi. Rusiyada şərait yaradır ki, Ermənistan tərəfi razılığa müsbət yanaşsın. Siyasi ekspert qeyd edib ki, Ermənistan tərəfinin imkanlarının azalmasına diqqət etmək lazımdır. Türkiyə ilə sərhəd bağlıdır. Azərbaycan tərəfi ilə hələ münasibətlər nizamlanmayıb. İranla olan əlaqə yollarının bir hissəsi 2-ci Qarabağ müharibəsindən sonra kəsilib. Digər əlaqə yolu kimi Zəngəzur qaldı. Gorus-Qafan yolunu nəzarət ələ keçirmək isə bu əlaqə vasitəsini daha da daraltdı. Yəni artıq İrandan gələn nəqliyyat vasitələrinə də nəzarət etməyi mümkündür. Ekspert xatırladıb ki, Ermənistanın bircə Gürcüstanla əlaqəsi qalıb. Belə çətin şəraitdə blokadada qalan dövlətin seçimləri məhduddur. Moskva görüşündə çox güman ki, Azərbaycan tərəfinin irəli sürdüyü şərtlər müzakirə ediləcək. Vəliyev ehtimal edir ki, Zəngəzur dəhlizinin açılması yönündə müsbət addımlar atılacaq. Yaxın müddətdə Laçın şəhəri geri qaytarılacaq, bölgədə kommunikasiya sistemi bərpa olunacaq, Ermənistan tərəfi Türkiyə ilə də buzları əritməyə səy göstərəcək.